Əsas həyəcan canlı yayımda başlayacaq. Hələliksə sonuncu seçim turudur və sonuncu seçim turunun növbəti iştirakçısını alqışlarla qarşılayaq, buyursun. Flying to the moon, let me play among the stars. Let me see what spring is like on Jupiter and Mars. In other words, hold my hand. In other words, darling, kiss me. Feel my heart a song, let me sing forevermore. Siz bizə bəxş edə bildiniz. Onun nəticəsidir ki, 4 müsifimiz sizin uğrunuzda indi mübarizə aparacaq. Adınızı öyrənək. Ülker. Ülker, çox zövqlü seçiminiz, çox gözəl ifa və bütün bu barədə ətraflı bizim müsiflər danışacaq, amma hiss edirəm ki, güclü sizin uğrunuzda mübarizə olacaq. Siz də hiss edirsiniz bunu. Bəli, inşallah. Hə, onda gəlin, dinləyək. Buyurun, dəyərli müsiflər. Mən xanımın səsini tanıdım. Hətta adını da bilirəm. Ülkər dedi. Özü dedi, Natavan. Özü dedi adını. Zirəddin bugün... mənə dedi ki, onun adı Ülkərdir. SMS göndərim. Nəsib, o yüzdən də bax elə baxırdıq bayaqdan Natavana. Natavanın bu halı, bugün bizim üçün çox maraqlıdır. Deyiləm, yəni iki saniyə bən adam Ülkər dedi öz adını. Mən hətta onun adını da bildim. Onun Natavanı görməmisiniz? Mən doğrudan burada deyiləm bugün. Mən əslində heç eşitmədim bayaq Ülkər adını deyəndə. Amma Ulyanın adını bilirəm, özünü də tanıyıram. Səsini də tanıdım. Və çox istəyərdim Ulçika bizim komandamızda olsun. Mənə caz və Ulyanın digər də ifaları, yəni digər üslubda ifaları da var. Mənə onlar lazımdır. Ulya, gəl. Lalə xanım. Məşhur Bəxt Üzüyü filmində çox gözəl bir yadda qalan bir fraza var. Orada Seda Moşuya deyir ki, sən mənim olmalısan. İndi mən də deyirəm, Ülkər, sən bizim komandada olmalısan. Amma Ülkərin baxışları nəsə Natavan Əbibiyə tərəf yaman yönəlib. Bəlkə də biz indi burada boşu-boşuna danışıq, hər halda qərarı özü verəcək. Məni seçsə də, seçməsə də mən onun səsinə, onun ifasinə heyran qaldım. Çox əslində nəsib. Kamran Əsənli hansı filmdən stat gətirəcək? Ülkərin səsini eşidib və işığı yandırmamaq mümkün deyil. Bu bir mənalı. Çox sağ ol. Amma əslində... Amma əslində hər birimiz içimizdə nə üçünsə hiss edirik ki, bu qız Natavanın komandasına gedəcək. Nəsə bu hissiyat var, intuisiya var. Ya biz də musiqi... Kamran Əsənli də mübarizəyə qoşuldur. Yox, yani... həssas, musiqiçilər həssas olur. Nəsə, musiqi savadın var mı, Ülkər? Bəli, Kamran bəy. Aha, musiqi savadı var. Bakı Musiqi Akademiyasının məzunuyam. O hiss olunur. Hiss olunurdu amma hətta Bakı Musiqi Akademiyası, yəni keçmiş konservatoriyanı bitirən insanın içində də, hər insanın içində bu istedad olmur. Çox istedadlısınız. Ülkər, təşəkkür edirik sizə. Seçin, kimi istəsə seçə bilərsiniz. Ülkər, mən sizdən doyunca danışmaq istəyirəm. Biraz irəli gəlin. Biraz da. Siz də alqışlayın, əziz tamaşaçılarınız. Çox sağ olun. Baxın, bir mənalıdır ki, əgər ki 4 dənə işıq yandı, bir mənalıdır ki, hamımız sevindik ki, bu müsabiqəyə Ülkər kimi bir ifaçı qatılıb. Bu bir. Səsiniz var.
Çok sağ ol Bay Bey. Zahir görüşünüz çok güzeldi. Çok sağ ol. Ve ben bu mem yakın en zayıf en ağrılı noktamdı. Ben terbiye delisiyim. Ben terbiye görende sizin o gelirim o insan için. Ben sizden o paklığı, o terbiyeni gördüm. Ve aslında müsabıqa için uğurdu ki sizin kim bir insan gelip vacib değil. Benim komandama daxil olacaksınız yoksa yok. Ben artık sevinirim ki siz seyirli perdede varsınız. Ama çok isterdim ki sizin kimi sesli, istedadlı, fakturalı ve terbiyeli insan benim komandamda olsun. Çok sağ olun Bay Bey. Ülker Hanım, siz indi başa düşürsünüz de neler baş verir? Bəli, mən başa düşürüm. İnanın, mənim için çok büyük bir xoşbəxtlikdir bu kadar önemli insanı, bu kadar değerli müsüller, mənim çok sevdiğim insanların mənə belə güzel rəy bildirmesi. Ve aslında ben düşünürüm ki, kimin komandasına düşməyim, yani tabii ki bu önemlidir, ama bence burada her bir müsüfdən bence çok şey öğreneceğiz biz bu layihədə inşallah. Mən doğrudan da çok büyük çaşkınlık içindeyim. Aslında da bilmiyorum kimi seçim. Daha bir plusu var. Çok savadlı danışır. O da yakin ki Bakı Slagan Üniversitesi'nin neticesi doğrudan vuruldum hemen size valla. Çok sağ ol. Bak, ben. Bəs mənə maraqlıdır. Mən Faiq Bey'i seçsem eğer, Nadiman Hanım, o kadar onu çok istedim ki, o ben incimez ki benden. Yok, ne danışırsan, ben çok sevinirim. Çünkü ben de sizinle bir yerde olacağım. Yani ki, benim dikkatim olacak sizin üzerinizde. Biz bir yerdeyiz. Faiq! Faiq! Faiq'in komandasına çok güçlü bir ses katıldı.